İkinci Qarabağ müharibəsindən sonra hazırlandı, təqdim olundu, müzakirələri getdi. Hansı təkliflər var gündəmdə, nələrə əməl etməlidirlər? Çünki nəticə etibarilə biz qazanan tərəf olaraq, haqlı tərəf olaraq öz hüquqlarımızı diktə etmə hüququmuz var. Amma onlar sülhdən yayınır. Onlar sülhdən yayınırlar. Niyəsini? Ki, bu da haradasa başa düşüləndi. Söhbət onlardan gedirsə, əlbəttə ki. Bəli. Sücretimiz var bu barədə. Əməkdaşımız Tehran Orucoğlunun xüsusi sücreti. İzləyək. Müharibədən 2 ildən çox vaxt keçsə də Azərbaycanın sülh təklifini sözdə qəbul edən Ermənistan münasibətlərin rəsmiləşməsi üçün imza atmaqdan yenə də boyun qaçırır. 2022-ci ildə 5 maddəli baza prinsip üzərində sülh imzalanmadan bitdi. Rəsmi İrəvan yenə də xarici havadarlarının çaldığı musiqidə oynamağı üstün tutdu. Beynəlxalq aktorlar vəziyyətin qızışdırılmağında xüsusi missiya ilə çıxış edir. Çünki bütün statistik təhlillər və eyni zamanda aparılan analizlər də göstərir ki, bugün Ermənistanın nəinki Azərbaycanla müharibə aparmağı, ümumiyyətlə iqtisadi olaraq mövcudluğu və yaxın 10 il üçün heç bir ciddi planı yoxdur. Mən hesab edirəm ki, bugün Fransada daxil olmaqla bir çox imperialist ailələr Ermənistandan regionda qarışıqlıq yaratmaq üçün istifadə etməyə çalışırlar. Xarici aktorlarla yanaşı Ermənistanın uzun illər davam edən nağıl qəhrəmanlığı, erməni xalqının böyük Ermənistan xülyası da sülh müqaviləsinin imzalanmasına maneə olan əsas faktorlardandır. Ermənistan rəhbərliyi hipermilləçi diaspora və onların əhalinin etiraz meyilli elementləri üzərində hökmranlığının təsiri altında qalır. Buna görə də hazırda Azərbaycanla səmimi sülh danışıqlarına qarşıdırlar. Bu, Rusiyanın edə biləcəyi ən yaxşı şey Ermənistanı Azərbaycanla səmimi sülh danışıqlarına getməyə həvəsləndirməkdir. İstənilən sülh sazişi isə Azərbaycanın ərazi bütövlüyü çərçivəsində ola bilər. İlkin narrativlər qəbul olmadıqca bizim mövqeyimiz daha da sərtləşir və bu ilin əvvəlində Azərbaycanın təqdim etdiyi 5 maddəlik təklifi Ermənistan qəbul etsə də, sonrakı proseslərdə həm ermənilərin statusu ilə bağlı, həm ATƏT-in Minsk qrupu ilə bağlı çoxsaylı çağırışları Ermənistan tərəfindən biz eşitdik. Azərbaycan həm də bugün güc faktoruna böyük diqqət ayırır, öz hərbi potensialını genişləndirir. 2023-cü ildə isə Azərbaycan bu ilki səbri ilə hərəkət etməyəcək. Ermənistanın şıltaqlıqları Cənubi Qafqazda baş tutacaq inkişafı sadəcə ləngidir. Deyəsən, Paşinyanın da əsas istəyi Azərbaycan ordusunun məcbur etmə əməliyyatlarıdır. Belə güman edirəm ki, ya Ermənistanda inqilab olması ilə davam eləyəcək anlamına gəlir, ya sərhəddə müharibənin olması anlamına gəlir, ya Azərbaycan anterior əməliyyatlar keçirəcək ki, məncə bu biraz sonraki prosesdir. Çünki biz faktiki Laçın və Şuşa aksiyası ilə həm Ermənistanda, həm də Qarabağdakı ermənilər arasında qarşıdurma yaratmış oldu. Bugünə qədər hələ də sülh müqaviləsinin nəinki imzalanması, ümumiyyətlə üç tərəfli bəyanatın heç bir müddəası yerinə yetirilməyib və hesab edirəm ki, proseslər həqiqətən də Azərbaycanın daha geniş miqyaslı antiterror əməliyyatları icra etməsi ilə nəticələnəcək ki, Ermənistan tərəfinin də dünyaya bəyan etməyə çalışdığı heç bir mesaj, belə desək, öz nəticəsini təmin etməmiş olacaq. Nə qədər ziddiyyətli səslənsə də biz Ermənistanı sülhə məcbur edəcək. Azərbaycanın bunu diktə etmək üçün bütün imkanlar mövcuddur və artıq hesab edirəm ki, regionda çox vaxt uzatmağa ehtiyac yoxdur. Çünki o noyabr bəyanatının imzalanmasından 2 ildən çox vaxt keçibdir. O bəyanatın müddəaları da tam olaraq yerinə yetirilmir və hesab edirəm ki, Azərbaycan Ermənistanla sərhəddə dəqiqləşdirmə işləri aparmaq hüququnu və eyni zamanda da öz ərazilərində antiterror əməliyyatı keçirmək hüququnu daim özündə saxlayır. Azərbaycanın 2023-cü ildə atacağı digər addım həm də separatçıların və onların quldur başçılarının mühakiməsi olacaq. Söhbət ölkəsi olmayan dırnaqarası prezident Arayik Arutunyan və yenə də ölkəsi olmayan dırnaqarası baş nazir Ruben Vardanyandan gedir. Arayik Arutunyanla bağlı, onun cinayətkar olması ilə bağlı məhkəmə hökmünü veribdir və beynəlxalq axtarışdadır bu adam Interpol xətti ilə. Mən elə hesab edirəm ki, Arayik Arutunyan həbs olunub, mühakimə olunsa da Ruben Vardanyana o aqibət nəsib olmayacaq. O fiziki cəhətdən terrorçu kimi məhv ediləcək. Reallıq bundan ibarətdir ki, regionda sülh yalnız Azərbaycan üçün yox. Eləcə də Cənubi Qafqazda yaşayan hər kəs eyni zamanda dünya üçün vacibdir. Bunu təmin etmək üçün Bakının atacağı onlarla addım var.
Haylar isə növbəti dəfə Azərbaycan əskərinin gücünü görmək istəyirlərsə, onların son arzularını da Çin etməyə hazırıq.